Aprelin ikisində Quba sakinləri Novruzda cücə ərdilən səmənləri axar suya atıblar. Səməni atdı adlandırılan mərasim Qudyal çayın Quba şəhəri ərazisindən keçən hissəsindəki körpüdə təşkil olunub. Artıq Qubada bir gələnəyə çevrilən səmən atma mərasimi hər il Novruz bayramından, yeni gün bayramından 13 gün sonra keçirilir. Son illər isə Qudyal çayın üzərindəki körpüdə səməni atdı mərasiminə tək qubalılar yox, ətraf rayonların sakinləri də qatılırlar. Mərasim iştirakçıları niyyət edərək bayram səmənlərini axar suya atır, arzularının həyata keçməsi üçün dua edirlər. İnanca görə səmənini suya atan şəxsin arzusu növbəti Novruz bayramına kimi həyata keçir. Niyyəti həyata keçən şəxs növbəti bayramda yenidən mərasimə qatılır və burada olanlara şirniyyat paylayır. Bu adət Qubada uzun illərdir ki, qorunub saxlanılır. Bu ənənəni ölkəmizdən kənarda yaşayan azərbaycanlılar da yaşadır. Ötən gün Rusiyanın Sankt-Peterburq şəhərində bir qrup azərbaycanlı bayramdan saxladıqları səmənini Neva çayına atıblar.